Minbərəkət halal neymət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü başladı. Min bərəkət halal neymət brendinin halal dönərləri kafe və restoran sahibləri üçün ən uyğun seçimdir. Belə ki, şirkət sahibkarlar üçün İslami qaydalara riayət edilərək kəsilmiş ətlərdən istehsal edilmiş halal məhsulu təklif edir. Toyuq dönərləri ölkənin qabaqçıl quş əti istehsalçılarından alınan, təmiz, halallıq sertifikatı olan şirkətlərdən, mal əti isə ölkə daxilində bəslənən danalardan hazırlanmış ətlərdən istehsal olunur. Tərkibində yalnız soğan, istiot, duz, kəkliyotu və sarımsaq kimi ingredientlər vurularaq hazırlanan dönər ətləri təcrübəli mütəxəssislər tərəfindən hazırlanan xüsusi reseptura əsasında gigiyenik qaydalara tam əməl etməklə müəssisədə istehsal edilir. Tam əminliklə deyə bilərik ki, təbii vasitələrlə hazırlanan ətlər insan orqanizminə heç bir mənfi təsir göstərmir. Müəssisə daxilində ət sümükdən ayrılır və tərkibinə yuxarıda qeyd etdiyimiz əlavələr vurulduqdan sonra xüsusi aparatlarda qarışdırılır. Bundan sonra alınan məhsul streçlənir və mənfi 40 dərəcə temperatur olan soyuducularda saxlanılır. Daha sonra şirkətin soyuducu kameralarla təchiz edilmiş avtomobilləri vasitəsilə istehlakçılara çatdırılır. Onu da qeyd eləyək ki, hazırlanan ətlər üçün müvafiq halal və ISO sertifikatları alınıb. Qida Təhlükəsizliyi Agentliyinin müvafiq lisenziyası var və bu qurumun əməkdaşları müəssisədə mütəmadi olaraq yoxlamalar həyata keçirir. Sifariş bir gün öncədən qəbul edilir və 3-4 kilogramdan başlayaraq istənilən çəkidə dönər ətləri sifariş verilə bilər. Bunun üçün səhliyalı şirkətin əlaqə nömrələrini yığmaq kifayətdir. Nüvədinin qəhrəmanlıq və dəyanət tarixi. Azərbaycan tarixində Azərbaycanlıların Qərbi Azərbaycanın deportasiya tarixində Nüvədi əsas yer tutan, böyük bir izi olan adi bir yaşayış məntəqəsi deyil, həm də tariximizin, yaddaşımızın böyük bir rəmzidir. Bugün Nüvədidən Azərbaycanlıların deportasiya olunmasının, Nüvədinin tamamilə erməniləşdirilməsindən düz 30 il keçir. Və biz bugün Nüvədinin dəyanət tarixinə, qəhrəmanlıq tarixinə və mübarizəsinə həsr olunmuş bir veriliş eləmək istədi. İlə bu günlərdə çox maraqlı bir müraciət də oldu Nüvədi ictimaiyyətinin, Nüvədi əhalisinin beynəlxalq qurumlara müraciəti oldu. O torpaqlara qayıtmaq, öz doğma kəndlərinə qayıtmaq istəyi ilə bağlı. Bu barədə də söhbət eləyəcək, qonaqları təqdim edim və müzakirəyə başlayaq. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Azərbaycan Qaçqınlar Cəmiyyətinin sədri İsmail Əliyev, Bakı Dövlət Universitetinin professoru, Nüvədinin sakini. Allahverdi Cəfər, araşdırmaçı, jurnalist, Nüvədi sakini. Əmir Əliyev, hüquq elmləri doktoru, professor, Nüvədi sakini. Turqay Hüseynov, Vəkillər Kollegiyasının rəyasət heyətinin üzvü, hüquq elmləri doktoru, professor, Nüvədi sakini. Xoş gəlmişsiniz hər biriniz. Nüvədlilər bu 30 ili çox acı ilə, ağrı ilə yaşadılar. Çünki sonuncu kənd idi. Qərbi Azərbaycanın bir rəmzinə çevrilmişdi. Açıq deyək, 91-ci ilin avqustuna qədər hər birimizin içində bir ümid var idi ki, biz o torpaqlara qayıdacağıq. Çünki Nüvədi həm də onun rəmzinə çevrilmişdi. Amma Nüvədi də xəyanətin qurbanı oldu və o əhali bu yaxınlarda bu müraciətdə mən tanış oldum, müraciəti də oxudum. Məncə bu çox lazımlı və vaxtında, demirəm gecikmiş, çünki bizim böyük bir Qarabağ problemi olduğu üçün biz bunun həllini düşünürdük. Bunun həlli yolunu tapandan sonra, Müzəffər Azərbaycan ordusu bu problemi həll eləyəndən sonra artıq Nüvədi də, Qərbi Azərbaycan hər bir bölgəsi də bizim artıq hədəfimizə çevrilib. Amma Nüvədi həm də strateji cəhətdən mühüm bir obyekt idi, bir kənd idi, yaşayış məntəqəsi idi. Mən istəyərdim, baxın, bu müraciətin məzmunu, bu, ümumiyyətlə, bu kəndin özünün tarixi, mübarizə tarixini kimdən başlayaq? Bəlkə elə sizdən başlayaq. Buyurun. Elçin müəllim, birinci Nüvədini yada salıb, bu tədbiri keçirdiyiniz üçün sizə təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Biz televiziyasının bütün işçilərinə, rəhbərliyinə sağ olun. Nüvədinin tarixinə gəldikdə, Qarqar yazılarında Nüvədinin tarixi bizi Meradan 2-ci, 3-cü, 3-cü əsrə gedib çatır. Mən üzr istəyirəm, biz hətta ondan bağlı veriliş eləmişdik ayrıca Qarqarla bağlı. Qarqar yazılarından bizi Meradan gedib 2-ci, 3-cü əsrə çatır.
Ama son vaxtlara giden de ben son 500-600 ili demek istedim. 1570-80 illerden başlayarak nüvədi bütün ədəbiyyatlarda rast gəlinir. Hatta tarixi ədəbiyyatı kaldırsak, nüvədi İravan vilayetinin ərazisi hesab olunur, kendi hesab olunur. Nüvədinin özü kendinin tarixine geldikdə, nüvədidən yukarı bizim küçük kentlerimiz olub. Kəndçay olub, Ernəzir olub, başka balaca kentler olub. Bunlar yığışıb nüvədini getirib, kəndin yaradıblar, təşkil ediblər. Nüvədi deyəndə mənim rəhmətli ata Məhməd Əli Əliyev nüvədini öz elmə əsərlərində Nuh Vadi adlandırırdı bəzən. 7 vadinin, 9 vadinin kəsişməsini göstərir. O çaylar gəlib nüvədinin mərkəzində kəsişir. Torpaq, qum yığılır və bu kəndlər salınmışdır. Nüvədi mən oturub bir ziyalı kimi çox fikirləşirəm, oxuduqlarımı düşünürəm. 1805-ci ilə qədər İldəcizlərdən başlayaraq, Qaraqoyunlulardan başlayaraq, Qaraqoyunlulardan başlayaraq gəlib Nadir Şahın Əfşarilər, Qacarilər dövründən belə həmişə Azərbaycan ərazisi olub. Və o, onların rəhbərliyi altında Azərbaycan torpağı olub. 1805-ci ildən Gəncə yaxınlığında Kürəçay müqaviləsi bağlanandan sonra Qarabağ ki, keçdi rusların təsiri altına. Sonra 1813-cü ildə müqavilə bağlanan sonra Gülüstan müqaviləsi, 1828-ci ildə Türkmənçay müqaviləsi, nüvədinin də necə demək olar, bütün ənənələri, ermənilərin təsirinə qarşı mübarizələri, təcavüzə məruz qalmaları artdı. Nüvədinin son 100 ili götürdükdə nüvədi 3 dəfə erməni təcavüzünə məruz qaldı. Bəli. Birinci 1507-ci ildə ermənilər nüvadiyə təcavüz edib. 1905-1907-ci ildə də bizim kənd cəmaatı qarşı tərəfdə Misən kəndi var, Misənə qaçıblar, Nəbatinin vətəni var, Üçdübünə qaçıblar. Həmin kəndlərdə yaşayıblar, hətta ata-babam, ana-babam deyirdi Sultan Əli kişi ki, Hacı kənd, Hacı qambarıdır. Misəndə bizi qarşıladı, hətta iki top parça verdi, dedi uşaqlar, paltarsız da aparın, bunlara paltar seç dikin. Hamıya iş verdi, məni də öz bağında rəcbər götürdü, mən onun torpağına qulluq eləydim. Aradı da Araçanı keçib, nüvədirlər kəndə gəlmək istəyirmişlər. Deyə gəlib gördü, deyir mənlər, yorqan döşəyi boşaldıblar hamısın, yorqanı da döşə, yunlar qalıb yerdə, parçanı götürüb gediblər. 3 il nüvərilər qaçqın vəziyyətində qalıb. Sonra ikinci qaçqınlıq 1918-1920-ci illərdə olub. Bunda da yenə qonşu Zəngilan kəndinə qaçıblar, həmin İrana qaçıblar. Ordubadda gedib nüvədirlər yerləniblər. İndi dünən bir nəfərlə söhbət edirəm, deyir, Naxçıvanlı idi, danışır, deyir, mən elə bildim ki, Ordubad nüvədirlərindir. Dedim, düzdür, 18-ci ildə qaçanda çoxu gəlib Ordubadda yerləşib, indi nüvədirlidirlər. Orada qohumlar da çoxdur, dostlar da çoxdur, tanışlar da çoxdur. Üçüncü dəfə nüvədi 1988-ci ildə üçüncü deportasiyaya məruz qaldı, amma nüvədi cəmaatı möhkəm dayandı. Bəli, nüvədi cəmaatının bu möhkəm dayanmasında biz bugün bu məclisdə xatırlamasaq, yerinə düşər, yaxşı olmazdı. Mənim ata Məhməd Əli Əliyevin böyük xidmətləri olub. Məktəb direktoru İqtisad Elmilər Namizədi Cəlal Əliyevin böyük xidmətləri olub. Mənim babamız ali təhsil olmasa da dayımız Əmir Əliyevin böyük xidmətləri olub. İbrahim müəllimin böyük xidmətləri olub. Əzim Musayevin böyük xidmətləri olub. Həsən Musayevin böyük xidmətləri olub. Mail Amanovun böyük xidmətləri olub. Fərəc müəllim Fərəcovun böyük xidmətləri olub. Onun oğlanları, nəvələri tüfəçiyinlərində nüvədini qoruyurdular. Məni dinləyənlər məndən inciməsin, bu siyahını xeyli artırmaq olar.
Amma vaxta qənaət eləyib. Çox sağ olun. Əslində vaxt məsələsi deyil. Bu tarix, yəni bu şahidlər hələ ki sağdır. Mən bunu hər dəfə verilişdə də deyirəm artıq bir vərdiş alma. Bu insanlar hələ sağdırlar və əlbəttə ki Allah can sağlığı versin. Amma onlar canlı şahidlərdir. Bəli. Və nə qədər ki biz bu insanlar sağdır, bunların əlindən, dilindən maksimum bilgiləri, informasiyaları alıb təbliğ eləməliyik. Bu çox önəmli bir məsələdir. Amma necə görünür? Nüvədinin bir mən istəyirdim, yəni siz hər ikiniz hüquq sahəsindəsiniz. Mənim üçün bu çox maraqlıdır. Niyə 29-cu ildə Ermənistana bu hədiyə verilir və niyə bu qalır? 1969-da mart ayında Azərbaycan İsrail Soveti bu qərarı rəsmiləşdirir. Onu da mən deyim. Buyurun. Amma mikrofonu yaxın tutun, eşidək. Nüvədi 1929-cu ilə qədər Cəbrayıl quberniyasına, Cəbrayıl qəzasına tapılır. Gəncə quberniyasının Cəbrayıl qəzasına. Cəbrayılın o vaxt, mənim bu yaxınlarda qəzetdə də bir məqaləm çıxdı. Cəbrayıl bunu Füzulilər də bilmir. Füzulinin adlarından biri Malakan olub. Cəbrayılın paytaxtı olub Malakan şəhəri. Mərkəzi. Mərkəz. Malakandan sonra olub Karyagin. Karyagindən sonra olub Füzuli 1959-cu ilə qədər. Hətta nüvədililər hər hansı bir dalaş olanda, sənəd almaq olanda, məhkəməli işləri olanda Cəbrayıl qəzasından müraciət edib gedirmişlər Malakan şəhərinə. Hətta bizim nəsildə ölüm hadisələri olanda gedib ora müraciət edirmişlər. Kəndin cəmaatı. 1929-cu il fevral ayının 18-də əzbərlim Zaqafqaziya Sovet Federativ Sosialist Respublikasının fəhlə kəndli Qızıl Ordu Matros Deputatları Soveti Rəyasət Heyət Mərkəzi Komitəsi Rəyasət Heyətinin 18 fevral 1929-cu il qərarı ilə Ernəzir, Nüvədi, Tuğut kəndləri Ermənistan SSR-nə verilib. Heç bir səbəb olmadı. Və qol çəkiblər, veriblər. Həmin qərar 1900, Elçin müəllim dediyi kimi, 69-cu ilə qədər göydə qalıb. 1968-ci il, noyabr ayının 26-sında Azərbaycan Kommunist Mərkəzi Komitəsinin qərarı, Mərkəzi Komitənin bürosu qərar verib ki, 1929-cu ildə verilən qərar təsdiq olunsun. Həmin qərar 1969-cu il may ayının 7-sində Azərbaycan Ali Sovetinin sessiyasında təsdiq olunub. Biz nüvədililər 1980-ci ildən bu günə qədər Ali Sovetə də, mötəbər yoldaşlara da, deputatlara da, hər kimi çatanlara da zəng eləyirik ki, gəlin bu fərmanınızı ləvq elətdirə bilmirik. Buyurun. Hörmətli Elçin müəllim, İsmail müəllim qeyd etdi nüvədinin tarixi ilə bağlı məsələni. Ancaq mən əlbəttə bir qədər buna beynəlxalq hüquq nöqteyi nəzərdən yanaşmaq istəyirəm və bu yaxınlarda nüvədi sakinləri adına 452 ailə öz imzalarını yəni vermək, imza atmaqla və müxtəlif özləri haqqında yəni məlumatlar verməklə hansı şəxslər ki, onlar bilavasitə nüvədən adan olublar. Deməli, müxtəlif beynəlxalq təşkilatlara müraciət etdilər. Birləşmiş Millətlər Təşkilatına, Avropa Şurasına, UNESCO-ya, ISESCO, İslam Əməkdaşlıq Təşkilatına, ATT və s. Yəni, bu müraciət nə ilə bağlı idi? Haradan irəli gəlir? 1951-ci il qaçqınların statusu haqqında konvensiya mövcuddur və qaçqınların statusu haqqında konvensiya, qaçqın istənilən vaxt qaçqının özünün mənşə ölkəsinə qayıtmaq hüququ var. Bu, bütün dünyada, beynəlxalq aləmdə tanınmış bir hüquqdur və buna deyirlər könüllü repatriasiya, yəni qayıtma. Ancaq əlbəttə bu könüllüdür və nüvədi kənd sakinləri də, 452 ailə də könüllü olaraq müraciət edib, yəni bir icma olaraq. Burada dövlətin, Azərbaycan dövlətinin, yəni burada heç bir təzyiqi və yaxud onlara müraciəti qətiyyən deyil. Bu ailələr könüllü olaraq müraciət ediblər beynəlxalq təşkilatlara ki, 51-ci il qaçqınların statusu haqqında konvensiyada, 66-cı il beynəlxalq paktlarında və digər qəbul edilmiş sənədlərdə bu insan hüquqları nöqteyi nəzərdən onların qayıtmaq hüquqlarını realizə etsinlər. Və əlbəttə bu realizə bir halda müəyyənləşə bilər ki, onlara beynəlxalq sülh və təhlükəsizlik nöqteyi nəzərdən bu təminatlar verilməlidir. Turqay müəllim də buradadır, beynəlxalq
bir hüquqçu olarak. O da yəqin sonra bu məsələni davam elətdirəcək. Və burada iki bir məsələ qoyulub. Bir, qayıtmaq hüququ. İkincisi, tarixi mədəniyyət abidələrinin qorunması ilə bağlı məsələ. Yəni, qayıtmaq hüququ aydındır bu insan hüquqları nöqteyi nəzərdən və müvafiq beynəlxalq təşkilatlar bununla bağlı müəyyən belə desək, tədbirlər həyata keçirməlidir və bu insanların müraciətlərinə cavab verilməlidir. Bəs niyəyə görə ki, indiyə qədər müraciət edilmirdi? Ona görə müraciət edilmirdi ki, bilirsiniz ki, Təhlükəsizlik Şurasının 822, 853, 874 və 884 saylı qətnamələri icra edilməmişdi və Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında bu missiyanı həyata keçirdi və o cümlədən Nüvədiyə sərhəd olan Zəngilan rayonu tamamilə işğaldan azad edildi. Ona görə Nüvədilərin bu hüququ artıq təhlükəsizlik nöqteyi nəzərdən bir Azərbaycanlı olaraq, Azərbaycanlı icma olaraq məhz Azərbaycan tərəfindən himayə edilməsi hüququ yaranır bu. Çünki bu təhlükəsinə kim təminat verə bilər həmin kəndin? Və ona görə də Nüvədi kəndi müraciət etdi və mən ümidəm ki, bəs beynəlxalq təşkilatların öz vəzifə səlahiyyətlərinə daxil olan bu məsələni həyata keçirəcəklər. Çünki BMT-nin əsas vəzifələrindən biri beynəlxalq hüquqla müəyyən edilmiş istənilən məsələyə baxmaqdır. Ona görə də 452 ailə müraciəti müvafiq təşkilatlar tərəfindən cavab veriləcək. İkinci bir istiqamət tarixi mədəniyyət abidələrinin qorunması ilə bağlıdır. İsmail müəllim qeyd etdi, hörmətli Əziz müəllim indi qeyd edəcək. Bizim jurnalistimiz Allah verdi aydın və deməli, Nüvədi çox böyük tarixi mədəniyyət abidələrini vermişdi. Və bu tarixi mədəniyyət abidələri hətta dünyada, məsələn, UNESCO-nun özünün qəbul etdiyi bir sıra konvensiyalar var. 1954-76-cı il konvensiyaları bu tarixi mədəniyyət abidələrinin qorunması ilə. Bu tarixi mədəniyyət abidələri ümumiyyətlə bölünür dünya miqyaslı tarixi mədəniyyət abidələri. Respublika miqyaslı və yerli əhəmiyyətli. Bu, heç bir əhəmiyyət kəsb eləmir. Əgər o xalqa məxsusdursa, o xalqın tarixi, o xalqa aiddirsə, o ümumiyyətlə dünya miqyaslı da hesab edilir. Çünki hər bir xalqa hörmət, dünya əhəmiyyətli. Bəli, hər bir xalqa hörmət müasir beynəlxalq hüququn əsas prinsiplərindən biridir. Ona görə də bu nöqtəyi nəzərdən çıxış edərək, tarixi mədəniyyət abidələrinin qorunması ilə bağlı Nüvədi kəndinin 452 ailəsi UNESCO və ISESCO-ya müraciət ünvanlanıb. O müraciətdə Nüvədi kəndinin tarixi adının qaytarılması, çünki tarixi ad ümumiyyətlə qeyri-maddi mədəni irsin bir hissəsidir, yəni və onun dəyişdirilməsi yol verilməzdir. Mən üzr istəyirəm, bir sual meydana çıxır. Nüvədinin adı səhvimizə 91-ci ildən sonra dəyişdirilib Ermənistan rəhbərliyi. Bəli, bəli. 1994-cü ildə. Hətta 94-cü. Nəyin əsasında? Deməli, nəyə əsas gətiriblər? Bunun heç bir əsası yox. Heç bir əsası yoxdur. Ümumiyyətlə, mən deyim ki, Nüvədinin böyük tarix adı tarixdən gəlir. Bu məsələnin adının dəyişdirilməsi özü beynəlxalq hüquqla yol verilməzdir. İkinci bir məsələ tarixi mədəniyyət abidələrinin dağıdılması. Mənim yadıma gəlir bir Nüvədi kənd sakini olaraq, İsmail Məmtəz. Nüvədi orta əsr qəbirsanlıqları mövcuddur. Bugün həmin qəbirsanlıqlar dağıdılıb. Sonra Nüvədinin çox böyük dini abidələri, belə desək də, insanların ziyarətgah yerləridir. Bugün onlar dağıdılıb. Orada nə bir müxtəlif bu kilsələr və s. tikilməkdə bugün o prinsiplər, o şərt deməli, o işlər başlayıb. Halbuki Nüvədiyə 1991-ci ilə qədər bir erməni belə orada yaşamayıb. Yəni Nüvədi sırf orada heç bir erməninin yaşamadığı bir azərbaycanlı, təmiz azərbaycanlı kəndi. 1929-cu ildə bu sənədin qəbul olunmasına hansı əsas gətirildi? Mən hesab edirəm ki, ümumiyyətlə burada əsas yoxdur, heç bir əsas yoxdur. Sadəcə olaraq bir Ermənistan dövləti yaratmaq əsas prinsip bundan ibarət idi. Yəni Azərbaycan ərazilərini, ümumiyyətlə Sovet dövlətinin həmişə prinsipi bu olub. Azərbaycan ərazilərini... Amma icazə verirsiniz, bir məsələ var, mən narahat edən bir məsələdir. Əslində, əgər ərazi böyütmək olsaydı təkcə, müxtəlif sərhədiyanı kəndlər var idi ki, orada qismən ermənilər və azərbaycanlar bərabər yaşayırdı. Onların hesabını eləyə bilərdilər. Niyə ancaq azərbaycanların yaşadığı Nüvədi seçildi? Məqsəd nə idi? Sərhəd böyük strateji əhəmiyyət daşıyır. Yəni, çox böyük strateji əhəmiyyət daşıyır. Həm də sərhəd baxımından. Bununla bağlı mən istəyərdim araşdırmaçı jurnalist Allah verdi aydın danışsın. Min bərəkət, halal neymət. Vəzir Times xaricdə təhsil şirkətinin təqdimatı ilə
Elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal neymət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət halal neymət. Ağız dadınızı dəyişəcək mangal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan mangal üstü fərqli bir dadıdır. Doktorskaya və Lubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Mangal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Mən bir məsələyə də, yəni ümumiyyətlə bunun hüquqi müstəvidə həllini necə görürsünüz mikrofona? Açığı mənim fikrimi bilmək istəsiniz, mən bunu hərbi yolla görürəm. Çünki beynəlxalq hüquq görürük hansı vəziyyətlərdə, bizlə bağlı olan məsələlərdə. Ümumiyyətlə, deportasiyanın özü insanlıq əleyhinə olan bir cinayət. Yəni artıq Nürnberg prosesində 1945-ci ildə buna bir mövqe bildirilib, yəni onun artıq insanlıq əleyhinə cinayət kimi qəbul olunubdur. Sonradan mövcud olan, deməli, beynəlxalq hüquqda mövcud olan normalar Avropa İnsan Hüquqlarına dair 50-ci konvensiyasının 4-cü protokolu bir mənalı olaraq deportasiyanı qadağan edir. Roma statının 7-ci maddəsi, yəni onu da deportasiyanı deməli, insanlıq əleyhinə olan bir cinayət kimi qiymətləndirir. Yəni, bugün Ermənistan tərəfindən cinayətin törədilməsi göz qabağındadır. Və artıq vaxt gəlib çatıb ki, ona hüquqi qiymət verilsin. Və baxın, yəni bunun növbəti mərhələsi nədir? Yəni, repatriasiyadır, Əmir müəllim qeyd etdiyi kimi. Və tarix görsədir, bugün yahudilər, 2-ci dünya müharibəsində qovulan yahudilər, bugün rahatçılıqla Almaniyaya qayıdırlar. Rahatçılıqla onların nəinki özləri, yəni vəfat etmişləri var, onların yəni nəslindən qalan, kökündən qalan insanlar Almaniya qayıdır və nəinki qayıdır? Almaniya onlara təzminatdan əlavə mövcud, yəni şəraitdə onlara əmlakla təmin edir, yaşayışla təmin edir və digər sosial imtiyazlar verir ki, yəni sən bunları bərpa edirəm mən. Yəni bugün tarixdə bu var. Və üzr istəyirəm, indi biz Alaferdi bəylə bunu danışacağıq. Nüvədi cəmaatın hamısının əlində əmlakının təsdiq edən sənədlər də var. Təbii ki, yəni bu bilirsiniz, bu statistika var. Yəni o həmin kənddə nə qədər azərbaycanlı yaşayıb, ermənilərin ümumiyyətlə yaşamaması təsdiq olunur və kimin hansı əmlaka malik olduğu bu, yəni arxivlər var. Bundan heç yerə qaça bilməzsən. Yəni biz ona ötən dəfə də danışdıq. İndi Alaferdi bəy ona aydınlıq gətirəcək. Həm də əlimizdə əsaslarımız var da. Yəni həm SSRİ dövlətinin qəbullədiyi, ondan qabaq çar dövrünün sənədləri. Yəni deportasiyanın cəzası olaraq təbii ki, bu insanlıq əleyhinə olan bir cinayətdir. Bu cəzasını almalıdır. Ancaq nəinki cəzasına, cəza onu insanları repatriasiya etməkdən azad etmir. Bəli. Yəni cəzasını almalıdır ki, bu cinayəti törədib. Ancaq repatriasiya gündəmdədir və insanlar öz el obasına qayıtmalıdır. Bəli, bəli. Və qaydanda da Əmir müəllim qeyd etdiyi kimi təhlükəsizlik və mənim mövcud olan şəraitimi qaytarmalısan. Yəni onu hansı dövlət mənim üçün bərpa eləməlidir? Günahkar dövlət bərpa eləməlidir. Yəni tamam. Mənim yaşayışımı, evimi, eşiyimi, yəni bunlar hamısı bu əmlaklar mənə qayıtmalıdır. Nüvədi ümumiyyətlə kəndi mən bir də bu sözü təkrarlamalıyam. Yəni, bu sıradan bir kənd deyildi. Və bunun coğrafi strateji əhəmiyyəti ilə bərabər o bölgənin insanların xüsusi bir fəallığı var idi. Həm ictimai siyasi həyatda, həm təhsil baxımından kifayət qədər öncül oradan biz ziyalılarını da tanıyırıq. Bu mənada həm də böyük bir hədəfə seçilmiş bir şeydir. Bu kəndi dağıtmaq, bu kəndi seyrəkləşdirmək, həm sərhəddə yer durmaq idi, həm də Azərbaycanın mədəniyyət ocaqlarını bir-birindən ayırmaq idi. Çünki bayaq siz dediniz, elə əslində Cəbrayıldan üzü Ordubada qədər eyni el idi, eyni cəmaat idi, gedişi, gəlişi, bu sərhədlər, hətta bura qaçsaq Güney Azərbaycanı da, bəli, Güney Azərbaycanda sərhəd bölgəsinin bu eyni cəmaat idi. Bu əslində parçalamaq, hissə-hissə bölmək, dağıtmaq böyük bir məqsəd güdürdü. Alaferdi bəy, siz 91-ci ildə nüvədən çıxanda təxminən 13-14 yaşınız var idi. Nə gördünüz və nəyi indi görürsünüz? Çox sağ olun belə bir veriliş üçün. Deməli, nüvədən niyə verildi bayaq sualı oydu? Burada çox maraqlı və incə məqam var. Biz bütün məsələlərdən danışırıq, amma bir əsas məqamı unuturuq ki, həmin vaxtda Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi erməni olubdur.
Mirzoyan. Mirzoyan. Və Nüvədin niyə məhz 29-cu ildə verildi? Təbii ki, Nüvədin bu tarix də önəmlidir. Çünki Nüvədinin verilməsi haqqında Zaqafqaziya, o vaxt Zaqafqaziya 3 respublika bir yer idi. Və ondan təxminən 2 ay ya 3 ay sonra Mirzoyanın təyinatı Qazaxıstana çıxır. Və bu təyinatının təbii ki, çıxacağı, Azərbaycana gedəcəyini bilirdi. Və ona görə də belə deyək, gedər getməyə hazırlaşarkən belə deyək ki, bu öz xalqına, erməni xalqına bir hədiyyə olaraq belə bir qərarın verilməsinə təşəbbüs edir. Maraqlı başqa bir tarix odur ki, Nüvədinin rəsmi şəkildə verilməsi Azərbaycan Ali Sovetində 69-cu ildə təsdiqləndi. Biz bugün bu tarix də açıq şəkildə demək lazımdır, adlar çəkmək lazımdır və günahkarlar hansı formada var, təbii ki, bu tarixçilərin işi də tarixçilər dadır, amma bir müşahidəmi mən deyirəm ki, 69-cu ildə Nüvədinin verilməsi haqqında qərar da məhz Heydər Əliyevin hakimiyyətə gəlməsinə 2 ay qalmış təsdiqləndi. Onda belə çıxır ki, 29-dan 69-a qədər əgər Azərbaycan Ali Sovet bu qərarı təsdiqləməmişdirsə, onda Nüvədə Ermənistan olmamalı idi. Əlbəttə Ermənistan. Amma Ermənistan idi, elə mi? 30-cu illər sənədlərində Ermənistan şey, hətta səhv eləmirəmsə möhür o dövrün möhürü qalıbdı, möhürdə Cəbrayil rayon idi, Qəzza idi, tam dəqiq bilmirəm. Yəni orada Ermənistan formal olaraq verilmişdi. Tövsiyə xarakterli verilsin deyə, amma mikrofon. Sərhədlərin ümumiyyətlə dəyişməsi ilə bağlı bu yəni Rusiya SSR konstitusiyası var idi və Sovet deməli respublikaların öz konstitusiyası var idi. Və o havada qalması oydu ki, yəni Azərbaycan SSR-nin əgər o bizim ərazidirsə, yəni Azərbaycan SSR-nin razılığı olmadan müvafiq qurumun, səlahiyyətli qurumun. Yəni Ermənistan bunu öz başına edə bilməz. Ona görə 29-cu il qərar havada qalmışdı və o zamana qədər ki, onu bizim yəni Azərbaycan SSR-nin qanunvericiliyinə uyğunlaşdırmaq və ona bir don geyindirmək ki, artıq 69-cu ildən həmin ərazi güya Azərbaycanın SSR-nin razılığı ilə 40 il sonra sərhəd dəyişmişdir. Yəni o formada. Ancaq yenə də 29-a 69-a yəni onun statusu indi bilmirəm. Həll edici deyildi. Hüquqi baxımdan açıqda qalmışdı. Hüquqi baxımdan. Yəni, amma reallıqda SSR konstitusiyasını götürsək, Azərbaycan SSR-nin, Ermənistan SSR-nin konstitusiyalarını götürsək, biz baxırıq yəni burada səlahiyyətsiz bir qərar qəbul olunmuşdur. Davam edin, Afiyet. Yəni, gələ indi o strateji məsələsini deyirsiniz. Nüvədi, bəli. Yəni, nüvədi həm coğrafi baxımdan bilirsiniz. İran, Ermənistan, indiki Ermənistan sərhədində yerləşir. Naxçıvana və belə deyək, Anadoluya getmək üçün nüvədən keçmək lazımdır. Yol xətti, o coğrafiyanın, o ərazinin coğrafiyasını bilənlər bilir ki, oranın sərtdir. Yəni, sıldırım qayalar. Nüvədi olmadan, belə deyək ki, nüvədiyə nəzarət olmadan o dəhlizdən keçmək mümkün deyil. Yəni, dəmir yolu bilirsiniz, Sovet vaxtı arazın kənarı ilə gedirdi və başqa yerə, məsələn, deyək ki, 10 kilometr, 10 metr sürüşdürmək belə mümkün deyil. Yəni, o coğrafiyanın, o relif elə bir quruluşa malik ki, orada yolu sürüşdürmək mümkün deyil. Və bu baxımdan olduqca strateji əhəmiyyəti var idi. Və təbii ki, Nüvədinin insanlarının, bayaq dediniz, mübarizliyi, Nüvədinin insanlarının elm sahəsində, digər sahələrdəki göstərikləri göstərizlər də erməniləri belə deyək də, qısqanslıq yaradırdı. Mən bir faktı deyim, məsəl üçün 1988-ci il, 88-89-da SSR-nin son illərinin statistikasına görə təkcə Ermənistan, Azərbaycanda deyil, bütün Zaqafqaziyada, Gürcüstan, Ermənistan və Azərbaycanda da ali təhsil alimlərinin sayına görə Nüvədi kənd məktəbi birinci yerdə dururdu. Yəni, bu rəsmi statistikadır. Məsələn, min, hamınızı tanıyırsınız, yəqin ki, Sırafil Məmmədov, Sovet Ermənistan qəzətinin mərhum baş redaktoru, təhsil nazirinin müavini olubdu Ermənistanda. 1969-cu ildə bir kitab yazıbdı. O kitab keçmiş Ermənistan ərazisində yaşayan Azərbaycanın təhsili ilə bağlıdır. Orada bir fakt deyir ki, Nüvədi kənd məktəbinin yetişdirdiyi, yəni o məktəbdən məzun olmuş, sonra da alim olmuş şəxslərin sayı bütün Ermənistanın, Ermənistan SSR-i, yəni bir kənd rayon deyil, bütün Ermənistan SSR-i erməni dilli məktəblərdən məzun olmuş məktəb məzunlu alimlərin sayından çoxdur. Bir kəndin alimlərinin sayı bütün erməni məktəblərin alimlərinin sayından çoxdur. Bu 69-cu ildə, yəni İravanda nəşr olunmuş kitabda yazılır. Yəni Nüvədinin, yəni təkcə bu fakt Nüvədinin belə deyək ki, insanların belə deyək ki, ermənilərdən qısqanslıq yaratması təbii idi. Və təbii ki, Nüvədi ilə bağlı ermənilərin həmişə böyük dövlət siyasətində mühüm yeri olubdur.
son 30 ildə növbəli baxmayaq ki, Ermənistanın nəzərdində daimi iş aparılır. Məsəl üçün, İravan, hazırda İravan Universitetinin bir kafedra var. O kafedranın tərkibində məhz nüvədi ilə bağlı xüsusi layihələr, planlar həyata keçirilir. Həmin kafedranın professoru var, Vardan Vaskanyan, çox, Ermənistan çox məşhur adamdır. Azərbaycanda da onu tanıyırlar, İran şünasdır ixtisasda, İranda təhsil alıbdır. Bu adam xüsusi olaraq nüvədi ilə bağlı layihələr icra edir və o da hətta bir neçə il bundan əvvəl həmin adam özünü tarixçi kimi, alim kimi təqdim edildi, sırf nüvədiyə dəfələrlə səfər edib, oradakı tarixi abidələri saxtalaşdırmaq cəhdləri elibdi. Və son hadisələrdə məlum oldu ki, bu Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşıdır. Son seçkilərdə bilirsiniz, Ermənistan mərkəzi keçmiş mərkəzi kəşfiyyat xidmətinin rəhbəri Artur Vanessian. Parlament seçkilərində partiya olaraq iştirak edəndə həmin o Vardan Vaskanyan Artur Vanessianın partiyasından namizəd oldu. Və bu onların əlaqəsinin olduğunu açıq şəkildə göstərdi və bu ermənilər hal-hazırda da İravanda nüvədi ilə bağlı bir neçə dəfə konferans keçiriblər. Güya nüvədinin Azərbaycanlara məxsus olmadığı, Azərbaycanlılar buranın yerli xalqları deyə bir qondarma bir layihələr icra edirlər. Bir sual verim. Və bunun nüvədinin onlar üçün nə qədər əhəmiyyətli olduğunu göstərir. Niyə Ermənistanda, bugün Ermənistan dediyimiz ərazidə heç bir kənd haqqında bu qədər aktiv yəni dövlət səviyyəsində, mərkəzi kəşfiyyat xidməti səviyyəsində fəaliyyət göstərir. Bu nüvədinin ermənilər üçün nə qədər əhəmiyyətli olduğunu göstərir. Bugün sonuncu vətən müharibəsi zamanı, bilirsiniz, nüvədə mətbuatda yayıldı bu məsələ, nüvədə artıq 30 yaşayış evi tikmək planlaşdırırlar və onların artıq qorxuya düşüblər. Bu açıq-aşkar Ermənistan mətbuatına baxsaq açıq-aşkar görünür ki, qorxuya düşüblər nüvədlərin geri qayıtma bugün ehtimalı nəzərə alırlar və orada yenidən məskunlaşma, ikinci dəfə məskunlaşma siyasəti həyata keçirirlər və bunun qarşısını almağa cəhd edirlər. Yəni mən biraz pafoslu çıxsa da deməliyəm ki, nüvədi yəni bugün Ermənistanın taleyini həll edəcək bir bölgədir. Yəni bugün nüvədiyə Azərbaycanlıların qayıtması hansısa formada hörmətli hüquqşünaslarımız qeyd elədi ki, hüquqi yolla mümkündür bu. Qayıtması mən Ermənistan üçün mən fəlakətin başlanğıcı deyərdim. Mən biraz pasoslu bir deyərdim. Sualım var. Mənim üçün maraqlıdır. 88-ci ildə demək olar ki, bütün kəndlər, bütün rayonlar boşaldıldı Azərbaycanlılardan. Niyə nüvədiyə bu qədər vaxt tanıdı ermənilər? Yoxsa bizim cəmaatımızın xüsusi şücaəti oldu? Gözləmirdilər. Yəni, o dövrün mətbuatında da var, yəni dediyiniz kimi, nüvədi sakinlərinin xatirələri də var, yazılmış kitablar da var, filmlər də var. Yəni, nüvədiyə basqınlar, hücumlar dəfələr də olubdur, silahlı basqınlar. Biz artıq həmin video görüntülər son bir neçə ildir, ermənilərin özləri tərəfindən üzə çıxıbdı, yayılıbdı. Silahlı basqınlar ediblər və maraqlı olur ki, bu silahlı basqın edilən muzlu döyüşçülərdir, kənardan gəliblər. Onların ad-bad kimlərdir, hamısının adı artıq var. Həmin ermənilər böyük əksəriyyətdə peşəkar hərbiçilər olubdur, vaxtilə Əfqanistanda döyüşmüş insanlar olubdur. YouTube-da, sosial şəbəkələrdə həmin videonu artıq paylaşmışıq, ermənilər də paylaşıb, biz də onu müəyyən hissələrini paylaşmışıq. İstəyən adam nüvədiyə olan hücumlara girib baxa bilər. Ağır silahlardan, Sovetin hələ dağılmadığı 1990-cı ildə ağır o vaxt alazan raketlər deyildi. Raketlərlə kəndə hücumlar ediblər və kəndin o dövrün mətbuatında çıxdı. Görüntülər var, kəndə dağıntılar var. Yəni kəndi təsəvvür et ki, erməni hücumundan qorumaq üçün ruslar böyük bir ora 100-ə yaxın təxminən insanı dəqiq bilmirəm. Hərbi istək yerləşdirmişlər. Təbii ki, Sovetlər mövcud idi. Yəni, hücumlar olubdu, həmişə olubdu və nüvədlər mübarizə aparıblar, kənddən çıxmayıblar. Yəni, bu da tam normal idi. Yəni, burada tutaq ki, ermənilər dediyiniz kimi hansısa güzəşdən söhbət getmir. Nüvədlər 88-ci ilə Ermənistandan Azərbaycan Departamentində dərhal sonra nüvədiyə hücum ediblər. Mən ilk atəşi, mən 88-ci ildə açılıbdır nüvədiyə atəş. Yəni, hücumları həmişə olubdur. Sadəcə nüvədlərin mübarizəsi qətiyyəti. Buna imkan verməyibdir. Qətiyyəti və dəyanəti. Sonda təbii ki, Sovetlərin son dövründə xəyanət və digər silahlardan. Təəssüf ki, məhz xəyanət. Çünki cəmisi bir neçə ay sonra Azərbaycan müstəqilliyinə, əslində avqustun 31-də Azərbaycan müstəqilliyi bəyannaməsini ilan elədi və orada dərhal nəsə addım atmaq olardı, nəsə kömək eləmək olardı, amma təəssüf. Əziz müəllim, bizim nüvədi ilə bağlı
Qərb Azərbaycan icması, qaçqınlar cəmiyyəti, yenə qədər görülən işlər, bax bu müraciət və bu müraciətin mərkəzləşməsi eyni bir belə deyək, hədəfə vurmaq üçün hansı addımlar atmalıyıq? Mən əvvəl oradan başlamaq istəyirəm ki, bəli, növbədi 1988-ci ilin bilirsiniz dekabr ayında demək olar ki, Qərb Azərbaycanın bütün bölgələrindən bizim soydaşlarımız qovulub çıxarıldı və yeganə növbədi demək olar ki, 2 ilə yaxın 1991-ci ilin avqustun 8-inə qədər duruş gətirə bildi. Bunun bəzi obyektiv səbəbləri də vardı. Çünki həm növbədirlərin qəhrəmanlığı, həm də ki, Zəngilan cəmaatının da böyük bir dəstəyi vardı. Bütün Azərbaycan xalqının dəstəyi vardı. Amma mən burada bir məqamı da xatırlatmaq istəyirəm. İndi düzdür, biz növbədi strateji mövqədə yerləşirdi. Bu, Azərbaycan Naxçıvan bölgəsi ilə Zəngilan ərazisini birləşdirən bir bölgə idi və ermənilər bu məsafəni maksimum dərəcədə artırmağa çalışırdılar və o vaxtı, indi biz Nüvədidə ona görə Nüvədin üstündə xüsusilə vurğuluyuruq ki, Nüvədin işğalının 30 illiyi idi. Amma Nüvədi ilə bərabər eyni zamanda Eynəzir, Tuğut kəndləri də o vaxtı ermənilərə hədiyə edildi və bununla bərabər eyni vaxtda Naxçıvanın 9 kəndi də deməli Şərur, Şahbuz və Ordubad ərazilərindən olan kəndlər də ermənilərə hədiyyə edildi. Bəli, 29-cu ildə eyni zamanda Ordubadın kilit kəndinin sahələri də ermənilərə hədiyyə edildi və İranın sərhədi, Ermənistanın sərhədi 14 kilometr artırıldı. Və heç şübhəsiz ki, indi hərçənd ki, burada Nüvədindən olan sakinlər çox yaxşı bilir. Az sonra həmin o iki kəndi ləğv elədilər. Eynəzir kəndini Nüvədiyə, Tuğut kəndini Asta Zora birləşdirdilər və yer üzündən o iki kəndi təmiz sildilər. Amma Nüvədi kəndi böyük kəndidir, getdikcə də böyüdü və Nüvədi yəni Azərbaycanlı kəndi olaraq 91-ci ilə qədər duruş gətirdi. Heç şübhəsiz Nüvədirlərin bu müraciəti, öz tarixi torpaqlarına qayıtmaq müraciəti çox əhəmiyyətli və vaxtında verilmiş bir müraciətdir. Çünki bu dəqiqə bilirsiniz, 44 günlük vətən müharibəsindən sonra bizim əsas hədəflərimizdən biri və 10 noyabr bəyannaməsində 9-cu maddədə xüsusi qoyulan məsələlərdən biri Zəngəzur dəhlizidir və bu Zəngəzur dəhlizi kommunikasiya xəttləri ki, Məğridən gedəcək, Nüvədinin də daxil olduğu ərazidən gedəcəkdir və bizim qaşqınlarımızın həmin əraziyə qayıtmağı bu dəqiqə çox strateji bir məsələdir. Mən qəti olaraq bu fikirdəyim ki, 200 il ərzində bilirsiniz, ermənilər bizim ərazilərimizə dola-dola zəbd eləyə gəliblər və bu tarixi proses 20-ci il, 2020-ci il sentyabrın 27-sində dayandırıldı. Artıq həmin tarixdən bizim ordumuzun əks əməliyyat hücumlarından sonra geriyə sayım başladı. Əvvəl 20% torpaqlarımızı işğaldan azad elədik və bu gün Nüvədiyə qayıdışın zamanıdır. Min bərəkət, halal neymət. Vəzit Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət. Vəzit Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times, indi təhsilin zamanıdır. Qərb Azərbaycana qayıdış növbədən başlayacaqdır. Çünki biz Qərb Azərbaycanda sonuncu tərk elədiyimiz kənd
yəni tərk eləməyə məcbur olduğumuz kəs nüvədi olubdur və əvvəl biz nüvədiyə qayıdacağıq. Qaşqınlarımız nüvədiyə qayıtmalıdır və bu tarixi proses həmin başqa ərazilərə qayıtmağımızla müşahidə olunacaqdır. Mən bir məqamda xatırlatmaq istəyirəm. Bilirsiniz ki, Azərbaycan dövləti ermənilərin bu qədər törətdikləri faciələrə baxmayaraq yenə humanistik göstərərək onlara bizlə Qarabağ ərazisində birgə yaşayış şansı verdi. Amma təbii ki, bu birgə yaşayış dayanıqlı olmaq üçün bizim özümüzün də Qərbi Azərbaycan ərazisində ermənilərlə yanaşı yaşayış şəraitimiz təmin olmalıdır. Birgə yaşayışımız təmin olunmalıdır. Bu da şübhəsiz ki, Zəngəzurdan başlaya bilər. Yəni, bütün Qərbi Azərbaycan boyu deyək, qaşqınlarımızın qayıtması bugün təhlükəsizlik baxımından o qədər də real görünməsə də, Zəngəzura qaşqınlarımızın qayıtması bugün çox realdır. Bu, eyni zamanda həmin Zəngəzur dəhlizinin təhlükəsizliyi baxımından da çox əhəmiyyətli bir məsələdir. Bölgəyə sülhün gəlməsi baxımından da, qarşılıqlı etimad baxımından da çox əhəmiyyətli bir məsələdir. Heç şübhəsiz ki, hüquqşünaslarımız da bunun beynəlxalq hüquqa uyğun olduğunu burada əsaslandırdılar. Və şübhəsiz burada deyildi də nüvədirlərin hamısının əlində o mülklərin sənədləri var. Və o, mənə elə gəlir ki, hazırda bu prosesə də başlamaq lazımdır ki, nüvədirlərə həmin tarixdə dəymiş ziyanın hesablanması ortaya qoyulmalıdır. Yəni, ermənilərə təzminat davası da qoyula bilər. Elə bu prosesə də nüvədirdən və Zəngəzurdan başlamaq lazımdır. Və mən elə güman eləyirəm ki, nüvədirlərin, yəni nüvədə Qərbi Azərbaycanın qəhrəmanlıq qalası idi, bunu talih ilə sübut elədi və Qərbi Azərbaycanların, nüvədirlərin öz tarixi torpaqlarına qayıtmağı çox realdır indiki tarixi prosesdə xüsusilə. Buyurun. Elçi müəllim, Əziz müəllim, deyəninlə 1000% mən razıyam. Dünyada 200-ə yaxın dövlət var, 7104 xalq var. Bu 7104 xalqın içində ən mənfur, ən ziyarət, xəyanətkar, ən satqın, ən millət ermənidir. Onu ədəbiyyatlar yazır. Dünya birliyinə ziyalı yıxamamız başa düşür ki, inteqrasiya gedir. Bütün dövlətlər bir-birinə yaxınlaşır, bütün millətlər yaxınlaşır. Ona görə də biz nüvədililər fərəhlə, həvəslə, canbaşla gedib erməni ilə bir yerdə yaşayacaq. Mən yaşamaq istəyirəm. O müqamətin göstərsin, görün mənə nədir. Öz balalarına rus dilində dərs deyəcəm onları. Qala bilirlər ki, qalsınlar nüvədidə. Canfərşanlıq eləsin. Sözsüz. Yəni bizim bu missiyamızın da, bizim bu qayıdış missiyasında məqsədi pis məram deyil. Biz öz tarix haqqımızı istəyirik. Bir məsələni də mən deyim. İndi təbii ki, o müraciət ancaq nüvədlilərin müraciəti kimi dünya ictimaiyyətinə çatdırılır. Və bunun miqyasını genişləndirmək lazımdır. Yəni, bütün Azərbaycan xalqı bunu tələb eləməlidir. Və QHT-lər, qeyri-hökumət təşkilatlarının dəstəyini almaq lazımdır. Siyasi partiyaların dəstəyini, vətəndaş cəmiyyətinin dəstəyini almaq lazımdır. Qərbi Azərbaycanların, yəni ki, bu müraciətin biraz miqyasını böyütmək və müraciət eləyənlərin sayını artırmaq, yəni çünki nüvədinin azad olunması, nüvədiyə qayıdış bu dəqiqə Azərbaycan xalqının, Azərbaycan dövlətinin problemidir, məsələsidir. Mənə elə gəlir ki, daha Şuan yəni, bu məsələnin... Siz cavab bu müraciətlərə cavab rezonans doğurması, reaksiya verilməsi nə vaxt ola bilər təxminən? Yəni, sizin... Mən müəllim qeyd edeyim, yəni Əziz müəllim çox düzgün olaraq qeyd etdi. İlk dəfə olaraq nüvədi belə desək, əhalisi birgə yaşayış sülh hüququ ilə bağlı müraciət etdi ki, o bu qaydalara əməl etməyə hazırdır. Yəni, birgə yaşayış sülh şəraitində yaşamaq istəyir. Bu, adi məsələ deyil. Bu, bir də Azərbaycan xalqının tolerant, multikultural şərait bir sistemə söykəndiyini göstərir. Ona görə, yəni, hesab edirəm ki, beynəlxalq təşkilatların da buna reaksiyası olmalıdır. Mən bir beynəlxalq hüquqçu kimi yəni qeyd edirəm ki, beynəlxalq təşkilatların nüvədi əhalisinə mənfi münasibətlə bağlı heç bir söykənəcəyi bir sənəd yoxdur. Və buna müraciətə cavab verilməlidir və Ermənistan hökuməti qarşısında, dövləti qarşısında bu məsələ qaldırılmalıdır. Qaldırılacaq da, yəni
biz tərəfindən yox, beynəlxalq təşkilatlar tərəfindən. Və ikinci bir məsələni mən bir daha qeyd edirəm ki, bugün məsələn, Əziz müəllim çox düzgün olaraq qeyd etdi ki, Azərbaycan nə qədər erməni yaşayır? Birisi kifayət qədər sayı çoxdur, ancaq bugün Ermənistanda bir Azərbaycanlı yaşamır. Və biz Nüvədi kəndinin sakinləri olaraq o regional sülhü, təhlükəsizliyi təmin etmək üçün bu da çox mühüm bir addımdır. Mən deyərdim, böyük bir jestdir ki, məhz Ermənistan dəvət edilir beynəlxalq sülh və təhlükəsizliyə. Dinc yanaşı yaşamağa. İndi əlbəttə Ermənistanın mövqeyi burada necə olacaq? O ya beynəlxalq hüququ ciddi şəkildə pozacaq və deyəcək, mən bu hüququ təmin etmirəm və bu hüququ təmin etməyəndə beynəlxalq təşkilatlarla onun qarşısında çox böyük bir konflikt yaranacaq və əlbəttə ki, biz Nüvədi sakinləri olaraq, biz bu məsələdən əl çəkən deyilik və müvafiq beynəlxalq təşkilatlara, məhkəmə, beynəlxalq məhkəmə qurumlarına müraciətlər ediləcək, o dəymiş ziyanla bağlı, o cümlədən mülkiyyət hüququnun pozulması ilə bağlı, tarixi mədəniyyət abidələrinin dağıdılması ilə bağlı. Allah verdi, bəh, çox düzgün məsələdir. Nüvədi gölünə qədər böyük əhəmiyyət məsələ kəsb edir ki, bununla bağlı tarixi araşdırmalar ermənilər tərəfindən xüsusi komissiyalar yaradılır. Nə ilə bağlı? Əziz müəllim, tarixi saxtalaşdırma ilə bağlı. Ermənilər həmişə belə ediblər. Şuşada məscidlərin faslaşdırılması, o cümlədən İrəvanda bəzi məscidlərin faslaşdırılması və s. bu istiqamətli işlər aparırlar və aparıblar da. Ona görə hesab edirəm ki, mən Nüvədi kəndinin əhalisinin müraciəti, iki istiqamətdə olan müraciətinə beynəlxalq təşkilatlar çox ciddi reaksiya verilməlidir və əlbəttə biz də bu məsələnin arxasınca tam şəkildə gedəcəyik və müvafiq tələblər də qoyulub. Nüvədi kəndinin adının dəyişdirilməsi ilə bağlı, tarix mədəniyyət abidələrinin dağıdılmasının qarşısının alınması ilə bağlı, Nüvədi kənd əhalisinin ziyarət hüququnun tanınması ilə bağlı bu çox ciddi məsələdir. Biz nəyə görə məsələn bugün ermənilər gəlir Alban kilsələrində, bugün ziyarət edirlər və s. gedirlər bunlara bu hüquqdan. Əvvəllər indi bir dəfə gəlirdilər kilsiyə. Bəli, indi ona görə də İlçin müəllim, bu məsələ Nüvədi kəndinin müraciəti əslində Ermənistan üçün də çox bir ciddi məsələdir. Yəni Ermənistan dərk etsə bunu, Ermənistan dərk etsə ki, o artıq beynəlxalq sülh və təhlükəsizliyə dəvət edilir. O məsələn hesab edirəm ki, beynəlxalq təşkilatların bu belə desə, reaksiyasına çox müsbət cavab verməlidir. Əgər orada doğrudan da bundan sonra Ermənistan Azərbaycanla sülh şəraitində yaşamaq istəyirsə. İstəmir. Mən Azərbaycan Qaşqınlar Cəmiyyəti olaraq sizin bu işə dəstəklə bağlı bir məsələni qeyd eləmək istəyirəm. Yəni bizdə 1995-ci ildə Qərb Azərbaycanın bütün bölgələri üzrə soydaşlarımıza 1988-1991-ci illərdə dəymiş ziyanla bağlı ilkin hesablamalar aparılıb. Yəni Nüvədi kəndi ilə bağlı, indi ola bilər orada bütün ailələrin kəsiri olar, əskiyi olar. O sənədləri mən sizə təqdim eləyərəm Nüvədi ilə bağlı. Bu sizə həmin dəymiş ziyanın gələcəkdə tələb olunması ilə bağlı dəstək olar. Eyni zamanda mən bir məsələni də qeyd eləmək istəyirəm. Artıq bir neçə ildir ki, biz 1988-91-ci ildə Qərb Azərbaycandan qovulan qaşqınların ailə-ailə nəfər sayıla, ad familiya ata adı ilə siyahıya almasını aparırıq. Və xeyli sayda bu siyahıya alma artıq aparılıbdır. Nüvədi kəndinin də gələcəkdə tələblərinizi daha tutarlı şəkildə qaldırmaq üçün Nüvədi kəndinin indi ailə sayını deyirsiniz 452 və hər bir ailə tərkibinin nəfər sayı ilə çıxarılmasına çox böyük ehtiyac var. Bu məsələni qaşqınlar 452 ailənin hər birinin neçə üzvdən ibarət olması. Yox, ad, familiya, ata adı ilə bütün ailələrin siyahı. Biz də bu işi aparırıq. Sizlə bir yerdə bu işi də başa çatdırağım və bu da sizin əlinizdə bir sənəd olsun. Yəni Azərbaycan Qaşqınlar Cəmiyyəti olaraq biz bütün bu dəstəyi sizə verməyə hazırıq. Bizdəki materiallardan da Nüvədi ilə bağlı hamısını sizə təqdim etməyə hazırıq. Çox sağ olun dediniz. Mənim atam Əhməd Əli Əliyevin bir söhbəti vardı, mətbuatda da gedir. Deyir ki, 1945-ci ildə Yerevanın Lenin meydanında fanerdən bir xəritə vurulmuşdu. O xəritədə yazırdılar ki, Ermənistanın ən böyük şəhəri Yerevan, ən böyük rayonu Leninakan, ən böyük kəndi Nüvədi. Nüvədinin ərazisi, mən çıxışımda demədim, 19 min hektardır.
Bunun 16 min hektarı yararlı torpaq sayasıdır. 16 mini. Bütün Mığırı rayonunun 40%-ını torpaq təşkil edir. 40%-ını. Mığırı rayonu deyəndə Elçin müəllim elə böyük rayon deyil, 15 kəndi var. Bilirəm. 15 min əhalisi var. 15 min əhalinin 7-8 min Azərbaycanlıdır. Onun 2 min nəfəri Nüvədinin payına düşür. Nüvədi böyük strateji əhəmiyyət kəsb edir. Müdrik bir adamdan soruşublar ki, bu dünyada müharibələr nəyin üçündür? İnsanlar niyə müharibə edir? Deyib ki, həm torpağı qazanır, həm də çörək qazanır. Dünyada torpaq çörək problemi həll olsaydı, insanlığın çarxı düz fırlanardı. Ona görə də biz nüvədililər məmuniyyətlə öz torpaqlarımıza gedəcəyik. Amma bayaq yoldaşlarla da söhbət elədim. İndiyə qədər bu 200 ildə erməni onun yerini Azərbaycan xalqı göstərməyib. Azərbaycan Bəli. Milli həmişə güzəşdə getmişik. Amma ayın 26-sında cənab prezident televizorda çıxış elədi, dedi Xocalı soyqırımını da unutmamalıyıq, Qarabağı da unutmamalıyıq, ermənilərin verdiyi əziyyətləri də unutmamalıyıq, mübariz olmalıyıq, onların yerini özlərinə göstərməliyik. Bizim Amma hələ qonşuluq eləməliyik. Tarixi missiyamız indi başlayıbdır. Haqqı öz yerinə qaytarmaq missiyamız indi başlayıbdır və başlanğıc nöqtələrdəyik. Əslində siz nə gözləyirsiniz? Qısa müddətdə bunun bir reaksiya olacağını və yaxud da başqa hansı addımlar ata bilərik? Mən burada əslində bir çağırış eləmək istəyirəm kütləvi informasiya vasitələrinə ki, bu məsələnin kifayət qədər kimin gücü çatırsa, xüsusunda xarici dilli informasiya orqanları bu məsələni daha çox təbliğ eləsin, dayanmadan bu barədə danışmaq lazımdır. Bilirsiniz, bu bir daha biz bu addım yenə sülhə çağırışdır. Nüvədlər demir ki, kənd verilsin bizə. Yəni kənd Azərbaycana qatılsın. Yox. Biz mövqe budur ki, bəli, biz hesab edirik ki, o bizim yurdumuzdur və biz oradan deportasiya olmuşuq və biz ora qayıtmaq hüququmuz var. Bunun üçün həm beynəlxalq hüquq normaları bunu, yəni öz təsdiqini tapır bunlar. Yəni biz bu hüquqdan faydalanıb öz yurdumuza qayıtmaq fikrindəyik. Ancaq təbii ki, biz heç bir sərhəd dəyişmirik. Və bu gün də İsmail müəllim qeyd etdiyi kimi biz ermənilərlə Azərbaycanda yaşadığımız kimi orada da yaşamaq niyyətindəyik. Əgər ermənilər regionda, Cənubi Qafqazda sülhə nail olmaq istəyirlərsə, inkişafa nail olmaq istəyirlərsə, bu onların çıxış yollarından biridir. Yəni, ən azından Nüvədi kəndi bir nümunə olaraq, ki, müharibədən sonra Azərbaycanlılarla ermənilər bu şəraitdə yaşamağı bir nümunə olaraq, beynəlxalq təşkilatlar da buna dəstək verməlidir. Yəni, nümunə olaraq hamını aparmaq lazım Nüvədiyə ki, bax, görürsünüz, Azərbaycanlılarla ermənilər birgə yaşaya bilir. Yəni, öz evobalarına qayıdıblar, sülh şəraitində yaşayırlar. Və bu nümunə sonradan artıq digər yəni kəndlərə, obalara yəni şamil oluna bilər və nümunə olaraq da inkişaf etdirilə bilər. Mən bu işin uğur qazanacağına inanıram. Həm ona görə inanıram ki, bayaq verilişi də başlayanda bu sözlə başladıq ki, Nüvədinin qəhrəmanlıq və dəyanət tarixi var. Bayaq bizim hörmətli alimimiz söylədi, 20-ci əsr ərzində Nüvədinin başına açılmayan oyun qalmadı. Burada qanlı erməni cinayətkarlığı müxtəlif illərdə. Biz Zəngəzur hadisələri haqqında danışanda təbii ki, burada müxtəlif ayrı-ayrı kəndlərin adını az şəkildə ümumiləşmiş Zəngəzur hadisələri deyilir. Amma hər kəndin doğrudan da burada öz faciəsi oldu. Və bu proses 18-20-ci ildə də davam etdirildi. Yalnız Sovet hakimiyyəti dövründə nisbətən belə deyək, bu məsələdə Ermənistanın bu siyasətini güya ki, yumuşatmaq məramı var idi. Amma orada da bizim ərazilər, Azərbaycanların yaşadığı ərazilər Ermənistan dövlətinin tərkibinə qatılırdı ki, bu dövləti böyütsünlər, bu dövlətə xüsusi güc versinlər. Bayaq burada söylənildi, əslində Zəngəzur dəhlizi təkcə Azərbaycanla Naxçıvanı birləşdirmirdi, Türk dünyasını birləşdirən bir ərazidir. Və ona görə də bu strateji əhəmiyyətli olmağı ilə də bərabər həyat əhəmiyyətli bir şeydir. Bizim üçün də həyat əhəmiyyətlidir, təbii ki, ermənilər üçün. Ona görə də bu məsələdə çox maraqlı bir mövqe tutmuşuz ki, biz Nüvədini Azərbaycana qaytarılmasını yox, bu insanların öz vətənlərində yaşamasını istəyir. Əlbəttə, gələcəkdə onu da qaldıra bilər, amma birinci mərhələdə budur və bu mənada heç kim sizə, heç kim
nə beynəlxalq hüquq, nə Ermənistan dövləti və digər siyasi qurumlar belə, Ermənistanın siyasi dairələri belə əks rəy bildirə bilməzlər. Çünki bu tarix var və birbaşa münaqişə obyekti olmayıb nüvədi, yəni bu Qarabağ deyil, İrəvanda deyil, heç bir yerlə müqayisə oluna bilməz və bu 91-ci ildə də köçürülmənin kökündə nə durduğu o da aydındır. Bu mənada həqiqətən xeyli bizim imkanlarımız var ki, öz haqqımızı çatdıraq, biz bunu eləməliyik. Bir daha təkrarlayım ki, bu məsələ illərlə bu insanların içində yığışmışdır. Amma Qarabağ problemi bizim hər birimizin əsas probleminə çevrildiyi üçün, əsas hədəfimizə çevrildiyi üçün biz bu məsələləri bir kənara qoymuşduq. Amma tarix üçün 30 il heç nədir. Tarix üçün bəzən 100 ildə heç nədir və dünyanın tarixinə baxsaq, siz bayaq söylədiniz, neçə min xalq var. Bu xalqların tarixində bəzən neçə yüz illər öz dövlətləri, dövlətçiliyi, vahid dövləti olmayıbdır. Amma bir tarixi şans yaranıb, bir tarixi şəxsiyyət yetişib və qısa müddətdə öz dövlətçiliyini, öz ərazi bütövlüyünü bərpa edibdir. Mən hesab edirəm ki, biz həmin tarixi dövrün başlanğıcındayıq. Azərbaycanın Qarabağda böyük uğuru, böyük Azərbaycana, bütöv Azərbaycana gedən yolun başlanğıcıdır. Və biz bu tarixi günləri yaşayırıq və biz bu tarixi qələbələrin də şahidi olacağıq. Əsas odur ki, içimizdə, qəlbimizdə, ruhən, daxilən biz böyük və bütöv Azərbaycanı hər zaman arzulayaq. Qalan işləri çox asanlıqla və müdrikcəsinə həll edəcəyik. Görüşərik. Min bərəkət halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.